bizi sarsıdan, hamımızı sarsıdan görüntülər sosial şəbəkələrdə yer aldı. Sokar əməkdaşları tərəfindən Qarabağ qazilərinin, veteranlarının döyülməsi, onlara əl qaldırılması. Hətta adamlar şərhlər yazırlar ki, əgər biz rövnəqlərin milyonluq saatlarına dözməsəydik, bugün bizim qazilərimiz döyülməzdi. Buna sizin münasibətiniz? Çox sağ olun Sevinç xanım, bu məsələni gündəmə gətirdiyinizə görə. Yəqin ki, bugünün ən həssas məsələsi budur. Vicdanları sızıldan bir hadisədir. Özü də elə-belə Qarabağ qazilərindən söhbət getmir. Qıçını, qolunu, canının bir parçasını itirmiş, əbədiyən artıq şikəst olmuş insanlara qarşı bu zorakılıq edilir. O kadrları əminəm ki, xeyli adam görüb. Kaş ki, imkanımız olaydı, siz də o kadrları göstərəydiniz. Bəlkə növbəti bir proqramlarda onu təkrar-təkrar göstərmək lazımdır. Azərbaycan cəmiyyətinin vicdanı sızıldamalıdır. Çünki mən bunu hər dəfə vurğulamışam. Baxın, o Qarabağ qazilərinin şəxsən mənə münasibətindən asılı olmayaraq bunu bəyan edirəm. Və bunu yadda saxlayın. Bir gün gələr, bəlkə də deməli Allahın qisməti və millətimizin seçimi ilə biz hakimiyyətdə təmsil olunarıq. O zaman mənə xatırladarsınız bunu. Qarabağda qanı tökülmüş, canının bir parçası o torpaqlara qurban olmuş. Hər bir şəxsin qabağında biz borcluyuq. Onun bugünkü siyasi mövqeyindən asılı olmayaraq, onun ayrı-ayrı siyasi qüvvələrə, şəxsən mən Əli Kərimliyə münasibətindən asılı olmayaraq, onların hamısının qarşısında özümü borclu bilirəm. Onlar bu vətəni canları bahasına qoruyublar, canlarını qurban veriblər və bizim əksəriyyətimiz də bu riskdə olmalıdır. Bizim əksəriyyətimiz özümüzü borclu bilməliyik bu insanlara və o insanlara edilən haqsızlığı hər birimiz şəxsi qəbul eləməliyik. Şəxsən özümüzə bizim ailəmizin qoruyucusunu, bizim namusumuzun qoruyucusunu salırlar təpiklərinin altına. Erməninin qolunu, qıçını kəsdiyi, şikəst elədiyi Qarabağ qazisini bugün Azərbaycanlı ad altında Sokarın hansı mənbədən topladığı bilinməyən o məlum dəstəsi onlara divan tutur, onlarla prinsip aparır. Yaxşı, dünən olmuşdu bu hadisə. İnsanlar hiddətlənmişdi. Qarabağ qaziləri qoruya bilmişlər özlərini. Nə olmuşdu? Mütləq təzədən bugün gedib onları döymək mi lazım idi? Kimə özünüzü göstərirsiniz? Gücünüz varmı? Gücünüz var, düşmən oradadır, torpaqlarımızdadır. Bir həftədə də 5 nəfər igid övladımızı şəhid edib. Gedin gücünüzü onlara göstərin. Niyə qolunu, qıçını itirmiş bu insanlara qarşı bu cür qəddar davranırsınız? Vicdansızcasına davranırsınız, düşməncəsinə davranırsınız. Ayıb olsun sizə deyirəm mən. Bunu eləmək mi olar? Bu insanlar nə olub? Ətrafa baxın, o kadrları baxanda xatırlayın, diqqətlə baxın. Ətrafda hamısı villalardır. Bir nəfər yazıq bir adam gəlib ora bünövrə töküb, orada ev tikmək istəyir. Necə olur ki, bütün ətrafdakı o villalar hamısı qanunidir, amma bu indi bünövrəsi atılan, ora hələ daş tökülən, Qarabağ qazisinin bircə evi qanunsuzdur. Siz kimi aldadırsınız? Azərbaycan cəmiyyəti bilmirmi ki, bu ölkədə yüz minlərlə rəsmiyyətdə qanunsuz, amma rüşvəti alınıb, razılığı verilmiş evlər tikilib. O yüz minlərlə evin arasında 5-i 10-u Qarabağ qazisinin olsa nə olar axı? Bax, bu yüz minlərlə insanın evinin həmin ərazilərdə tikilməsinə görə pul almışsınız. İcra hakimiyyəti alıb, bələdiyə alıb, polis alıb, müxtəlif başqa idarələr alıb. İndi qoy 5-i 10-u da pulsuz olsun. Nə olar? Dünya dağılar mı? Yaxşı, tutaq ki, mən detallarını bilmirəm. Tutaq ki, orada gerçəkdən də məhz o ərazidə tikinti olmaz. Bunu niyə döyürsən, niyə alqanına xarman edirsən? Əgər bir Qarabağ qazisinin, Qarabağ qazilərinin orta yaşı artıq 50-nin ətrafındadır. Bu adamın indiyə qədər evi yoxdur, hakimiyyətə ayıb olsun. Onu götür, nəvazişlə, apar başqa bir yerdə evinə köməyi ilə. Niyə o evsiz olmalıdır ümumiyyətlə? Bax, bu qolu qıçı olmayan adam bu günə qədər niyə evsiz olmalıdır axı? Mən başa düşdüm ki, Babək Həsənov, bugünkü siyasi məhbus, bizim xalq cəbhəsinin, Nərmanov şöbəsinin sədri, ona görə bugün də evsizdir ki, taksi sürməklə ailəsini kirayələrdə dolandırır ki, o cəbhəçidir, ona ev verməmişsiniz. Üstədik iki dəfə də həbs eləmişsiniz, erməninin gülünə vurduğu o onurğasının üstündə də tullanıb düşmüşsünüz.
qeyri-insanidir. Amma yenə başa düşürəm ki, bunu qorxunuzdan cəhətçilərə qarşı eləmişsiniz. Yaxşı, bu adamların siyasi mövqeyi yox. Sizdən istifa tələb eləmirlər. Sizdən hakimiyyət tələb eləmək istəmirlər. Sizdən dolanışıq istəyirlər sadəcə. Ailələrini saxlamaq istəyirlər. Niyə bu adamın bu boyda ölkədə canı bahasına qorduğu ölkədə öz başının üzərində bir örtük olmasın, bir ev olmasın? Niyə olmasın axı? Bu bizim hamımıza utanc gətirmirmi axı? Necə ola bilər ki, atəşkəsdən 25 il sonra bu ölkədə hələ də Qarabağ qazisi və şəhid ailəsi olsun ki, onun evi olmasın? Necə ola bilər axı? 25 il ərzində 100 milyardları dağıtmışsınız, tarmar eləmişsiniz. Həmin o Qarabağ qazisinin canı bahasına o neft də qorunub saxlanıb, bu vətən də qorunub saxlanıb. İndi o adamın evi olmamalıdır. Necə bunu durub izah eləyə bilərsən ki, bu adamın evi olmasın? Konkret olaraq, həmin ərazidə olmursa, çıx cəmiyyətə izah elə ki, misal üçün, mən bilmirəm, açıq xəbərim yoxdur. Bilmirəm, ya dəmir yolu keçirsə, ya üzərindən yüksək gərginlikli naqil keçirsə, çıx bunu cəmiyyətə adam kimi izah elə, onun qolundan yapış, deyən ki, qardaşım, gəl gedək, sənə buradan daha yaxşı bir yerdə özümüz kömək eləyək, ev tikək. Yoxsa ki, Qarabağ qazisini qanına qəltan eləmək hansı Azərbaycanlıya yaraşır və bu xalqa meydan oxumaq deyilmi? Ümumiyyətlə, Sokarın niyə boş dəstəsi olmalı? Sokar hələ geçsin, həmin o, onun haqqında olan korrupsiya araşdırmalarının xəcalətini təmizləməklə məşğul olsun. Sokar geçsin, əvvəlcə hələ prezidentləri Rövnək Abdullayevin övladının 2 milyon yarımlıq sadının izahatını versin. Sokarın niyə belə dəstəsi olmalı da? Tutaq ki, qanun pozuntusu olub. Bura hüquqi dövlət iddiasında deyil olma. Qanun pozuntusu olub. Lax hesab eləyək ki, qanun pozuntusu. Neymiş bu? Uyğun olmayan ərazidə kimsə tikinti tikmək istəyirmiş. Bundan ötürü, birincisi bu barədə qərar çıxmalıdır məhkəmə tərəfindən. Kim müəyyənləşdirir ki, o uyğun olmayan ərazidir? Məhkəmə, gedin verin məhkəməyə, məhkəmə qərar çıxarsın. Məhkəmə qərar çıxararsa, məhkəmə qərarlarının icrası ilə məşğul olan Ədliyyə Nazirliyinin xüsusi qurumu var. Gözsün, o məşğul olsun. Tutaq ki, o hansısa səbəbdən bacarmasa, polisə müraciət eləsin. Sokarın niyə görə qoçu dəstəsi olmalıdır? Sokar niyə adam döyməlidir? Sən bu millətin payı olan nefti çıxarılıb satırsan, bir hissəsiz əmək haqqı kimi qalmalıdır orada işləyənlərə, qalan olmalıdır bu millətin. Amma biz əvəzində nə görürük? İl-bəyil Sokarın dövlət büdcəsinə borcu yaranır, sonra da büdcə Sokara kömək eləyir. Deyir o, qızınmadım, istisinə kör oldum püstüsünə. Nə deməkdir bu? Sokar bizə pul verməlidir bu millətə. Amma biz hər il Sokara pul veririk, sonra da bizim pulumuzla məhslənən o qoçu dəstələri gəlib çıxardılır həmin o Qarabağ qazinin üzərinə, ona qarşı o yaraşmayan hərəkəti eləyirlər və cəmiyyətdən də arxayındılar. Bax, burada şəxsən mən özümü bir Azərbaycanlı olaraq, bir müxalifət partiya sədirliyində qoyuram qırağa, bir Azərbaycanlı olaraq şəxsən özümü təhqir olunmuş sayıram. Niyə bu ölkədə hakimiyyətdə olan qüvvələr bu millətdən heç nədə ehtiyatlanmırlar? Niyə bizi bir heç saya bilirlər? Niyə görə hesab edirlər ki, bu millətlə istədiyin kimi davranıla bilər? Hanı o millət? Hanı o millət ki, dünyada ilin xalqı olmuşdu? Hanı o millət ki, yalın əlinə 800 zirehli texnikanın qarşısına çıxmışdı 20 yanvarda? Hanı o millət? O milləti görmək istəyirəm mən. Və o millət özünə rəva görməməlidir ki, onun qəhrəman igidini alqanına qəltan eləsinlər. Nədir, nədir? Adam ev tikmək istəyir. Bezib artıq evsizlikdən. Ona görə də Sevinç xanım, çox istəyərəm ki, bu gün danışdı, qutardı deyil bu söhbət. Bu Qarabağ qazilərinə olan bu məsələ diqqətdən yayınmasın. Bizim gündəmimizdən çıxmasın. Ola bilsin ki, hal-hazırda internetdə bizi izləyən xüsusən gənclər xatırlamırlar. Orta yaşlı və yaşlı nəsil bilir, Qarabağ qazilərinə ən böyük dağı bu hökumət 2002-ci ildə çəkib. Minlərlə Qarabağ qazisini o zaman mənən sındırdılar. Əllərindən işlərini aldılar, maşınlarını yandırdılar, başlarını oynaşdılar. Neçə nəfər məhbəs həyatı yaşadı. Həmin Etimad Əsadov niyə belə cavan yaşında Qarabağ qazilərinin lideridir? Məhv oldu, dünyasını dəyişdi. Dözmədi bu vəziyyətə. Və nə qədər Qarabağ qazisi dözməyib bu vəziyyətə? Bilirsiniz nə qədər Qarabağ qazisi indiyə qədər intihar eləyib? Və bu gündə Qarabağ qazisinin xeyrisi məhbəsdə Asif Yusifli kimi, Əfqan Muxtarlı kimi, Salih Rüstəmli kimi, Babək Həsənov kimi, xeyrisi də deməli döyüş dostlarının
2 sotluq ərazisini qorumaq üçün əsaları ilə döyüş mövqeyi durublar. Belə bir mövqeydə dayanıblar. Niyə görə? Kimdir onların üzərinə gələn? Bu dəfə onların üzərinə gələn erməni işğalçıları deyil. Bu dəfə onların üzərinə gələn, onların qoruduğu torpağın altından çıxarılmış həmin o qara qızılın hesabına azğınlaşmış qoçu dəstələridir. Və o Qarabağ qaziləri artıq cəmiyyətdən bir şey ummayıb da özləri özlərini müdafiə mövqeyinə keçirlər. Azərbaycan hakimiyyəti izahatın verməlidir bunun. Bu qanunsuzluğa görə məsuliyyət daşıyan şəxslər məsuliyyətləri müəyyənləşməlidir. Bu adamlar istifaya getməlidir. Şəxsən Rövnəq Abdullayev istifaya getməlidir. Əslində İlham Əliyev getməlidir istifaya. Amma hələlik onu eləyə bilmirik. Heç olmasa Rövnəq Abdullayev getsin istifaya. Və bunu İlham Əliyev də başa düşsün ki, bu günləri bu xalqın o imkanları hələlik yox. Sabah olacaq, sabah olacaq və bütün bunların cavabını vermək lazım olacaq. Heç olmasa Rövnəq Abdullayev bu məsuliyyəti daşısın. Necə yəni bu dünya xalidir, bu Azərbaycan xalqı yatıb, hər şeyi unudub, gözü bağlıdır, dili bağlıdır ki, sən bunun qəhrəmanına bu cür divan tutacaqsan?